Real məktəblərdə yaradılan və xüsusi istedadlı tələbələrin təhsil aldığı Sabah qruplarına növbəti qəbul elan edilib. Mart ayının 31-nə qədər davam edəcək bu qəbulda istənilən ali məktəbin tələbəsi iştirak edə bilər. Yeni təhsil strategiyasına uyğun yaradılan Sabah qrupları tələbələrə fərqli, yüksək təsir verir. Bu qruplara yerli müəllimlərlə yanaşı əcnəbi müəllimlər də dərs keçir. Qeyd edək ki, Sabah qruplarında təhsil ötən ildən başlayıb. Qəbul onlayn şəklində bizim saytımızın ünvanı sabah.edu.az bu sayt üzərindən artıq 2000-dən çox tələbə qeydiyyatdan keçib və martın 31-nə qədər bu qeydiyyat davam edəcək. Ondan sonra mərkəzləşdirilmiş qaydada, yəni yerləşdirmə imtahanı keçiriləcək. Üçüncü mərhələdə isə müsahibə vasitəsilə tələbələr artıq ixtisasları üzrə qruplara yerləşdirəcək və 2015-16-cı illər seçilmiş, yəni ixtisaslara uyğun olaraq bazalı təhsil müəssisələrində bakalavr pilləsinə təhsilini davam edəcək.